Getməyin də eşqə daxil, getməyin də vüsaldır. Gedəndə belə gedərlər, nə deyim ki, halaldır. Mənə varlığın da bəsdə nəfəs al, ver yaşayım. Sənə heç nə bəs etmədi, qəlbin yaman çıxaldı. Nə özünü göstər mənə, nə səsini eşitdir. Arada bir yuxuma gəl, bəlkə yaram sağaldı. Yarda kürəyimlə vurdu, əlində eşq xəncəri, qanım axdı topuğumdan. Elə bildim, sığaldı. Mən hamıdan qaçıb kölgənə sığınmışdım. Nə o ağac yarpaqları, nə o ağac yarpaqladı, nə də ki kölgə qaldı. Öz ruhumu öz əlimlə cisminə təslim etdim, sığmaz dedin, istəsəydin ovucuna da sığardı. Yaxşı ki, anam görmədi bu taleyi, bu bəxti, yoxsa dözməzdi. Öldürüb məni bir də doğardı. Get, get yaşa öz həyatını, evin, ailən sağ olsun. Mənə baş qoşma, bir dənəm, bahardı da, bahardı. Mənə baş qoşma, bir dənəm, bahardı da, bahardı.